Dövlət Təhlükəsizlik Xidməti bu dəfə Xarici İşlər Nazirliyində əməliyyat keçirir. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafeylərinə mühüm zərər vuran çoxsaylı qanunazidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məlumatlar əsasında istintaq əməliyyat tədbirləri həyata keçirilir. Bununla bağlı Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb, bildirilib ki, aparılan araşdırmalar cinayət törətməkdə şübhəli bilinən şəxslər və törədilmiş cinayət əməlləri barədə ictimaiyyətə əlavə məlumat veriləcək.